Azərbaycan həm də stereotipləri dəyişməyə bacardı. Ölkəmizin adını enerji, nəqliyyat və ya kənd təsərrüfatı ixracatçıları siyasında tapmaq indi o qədər də maraqlı xəbər deyil. Azərbaycan adı indi həm də süni intellekt, informasiya texnologiyaları, startaplar və bu kimi yüksək texnologiyanın cəm olduğu məkana çevrilir. Bu həftə Bakı Texnofestdə ev sahibliyi etdirdi. Azərbaycan müstəqilliyinin 104-cü ili maraqlı hadisələrlə yadda qalıb. Belə ki, ölkə daxili inkişafla yanaşı Azərbaycan xarici siyasətdə də məqsədlərinə çatır. Bunu Prezidentin Ukrayna, ardınca Rusiya səfərlərində, daha sonra Brüssel görüşlərində əldə olunan nəticələrlə izah etmək olar. 2022-ci il Azərbaycan üçün həm də ilklərlə yadda qaldı. Söhbət Türkiyənin ən böyük aviasiya, kosmos və texnologiya festivalı olan Texnofestin Bakıda keçirilməsindən gedir. Festival mayın 26-sında başlasa da, daha əvvəl Bakı səmalarındakı hazırlıq uçuşları şəhərli tədbir novqatına bürümüşdü. Festivalın Türkiyədən kənarda ilk dəfə Azərbaycanda keçirilməsi iki ölkə arasındakı dostluq, qardaşlıq və strateji müttəfiqlik əlaqələrinin növbəti təzahürüdür. Bəli, məhz müttəfiqlik. Onsuz da iki ölkə arasında bütün sahələri əhatə edən əməkdaşlıq əlaqələri var və daha da genişlənir. Aviasiya, kosmos və texnologiya sahəsindəki əlaqələrin daha sıx xarakter alması üçün isə bu cür festivalların əhəmiyyəti böyükdür. Çünki Azərbaycan hökuməti, xalqı Qarabağın işğaldan azad olunmasında aviasiya və texnologiyaların faydasını görüb. Zəfərdə Türkiyə istehsalı olan pilotsuz uçuş aparatlarının da rolu danılmazdır. Hətta 2-ci Qarabağ müharibəsi həmin vaxt Qərb mediasında dron savaşına da bənzədilirdi. Nəticədə Türkiyə istehsalı olan aviasiyaya maraq artmış və dünyanın silah bazarında Ankaranın mövqeyi möhkəmlənmişdi. Bir şey ki, bayraqdarlar Rusiya-Ukrayna savaşında da öz sözünü deyir. Yəni, hədəfdə olan texnikaları sıradan çıxardır. Partiyan Rus artilleriyası olduğundan 44 günlük müharibədə adını iblis, əcəl qoyduqları dronlara Qərb hazırda sülh mələyi deyir. Əlbəttə ki, bu, Azərbaycana qarşı ikili standartlardan izhar olan məqamlardır. Vacib məqam isə odur ki, Türkiyə qardaş ölkədir və Azərbaycanla olan əməkdaşlıq birgə istehsalları da əhatə edir. Bu isə adı çəkiləndə ermənilərin dizlərini əstirən yeni nəsil itiqovan pualarının hazırlanmasını da sığortalayır. 4 gün ərzində 200 mindən çox ziyarətçinin iştirakı planlaşdırılan festivala mayın 29-unda yekun vurulacaq. Ziyarətçilər arasında xarici ölkə vətəndaşları da var, amma əlbəttə ki, azərbaycanlılar üstünlük təşkil edir. Buna görə də festivalla bağlı onların fikirləri də maraqlıdır. Övladlarımızla gəlmişik, vətənpərvər övladlar istəyirik bizdə yetişdik, dünya görüşləri və vətənə dəyərləri bizim ordumuzun göstərdiyi şücaət fəxrimiz, qürurumuzdur. Türk dövlətinin, Türk xalqının bir günkü gündə burada bizlə texniki festivalın keçirilməsi çox qürur vericidir. Yaşasın Azərbaycan, yaşasın Türkiyə. Yarışmacıyam. Çox gözəl keçir Texnofest, həqiqətən əyləncəlidir bu. Azərbaycanda ilk dəfədir belə bir yerə qatılıram. Yəni, çox məmnunam burada olmağımdan. Bütün gənclərə bir nədir bu? Örnək deyək demək olar. Çünki texnologiyamız Balakəndə, nə bilim, Bakıda çox bir rayonlarda gəlişir demək olar. Texnofestdə yarışmaçı olaraq qatılmışam. Bu tip yarışların təşkilini çox yaxşı görürəm. Çünki uşaqların təhsil və bilik bacarıqlarını sərgiləmək üçün şərait yaranıb. Hal-hazırda da yarışmalar davam edir. Biz 3D printerlə öz dizaynlarımızı çap edirik. 3D printerdə çap etmək üçün ilk öncə proqram vasitəsilə dizaynlarımızı edirik. Hal-hazırda dizayn verdiyimiz proyektləri müsiflər həyatı qarşısında onu təqdim edirik, nəyi necə öyrənmişik. İnsanların ilgisi çox gözəl. Yəni, gördüyünüz gibi kalabalık, ilgi, uçaklara daha yakından görebilme şansına sahip olmaların heyecanını yaşıyorlar. Doğru, isabetli bir karar olmuş. Azerbaycan'da böyle bir havacılık festivalinin yapılması, her bir çocuğun, her bir insanın gelip bir uçağa, bir askeri cihaza bu kadar yakından bakabilmesi gerçekten isabetli bir şekilde bu festivalin Azerbaycan'da doğru bir şekilde yapıldığını gösteriyor. Ümumiyyətlə, Bakı mötəbər tədbirlərə möhtəşəm ev sahibliyi etməyi bacarır. Bu səbəbdən də Texnofestin açılışı kimi bağlanışı da möhtəşəm olacaq. Onsuz da mükəmməllik Texnofestin hər günündə hiss olunur.
Xatırladaq ki, Azərbaycan ilk dəfə 2021-ci ildə Texnofest Aviasiya Kosmos və Texnologiya Festivalında iştirak edir. Anar Rəhimov, Bəhruz Abbasov, Bakı TV.